vaxtınız xeyir əziz izləyicilərimiz, kanalımıza abunə olmağı unutmayın. Öncədən kanalımıza abunə olduğunuz üçün sizə təşəkkür edirik. Salam, Gizik Xəbər, İnforo Xəbər TV izləyiciləri, sosial şəbəkə izləyiciləri, sosial şəbəkənin rəhbəri Azər Xudayarovla müraciətim də bildirirəm ki, Suraxan rayonunun kənd soveti Elmar müəllim götürüb günümü kəsibdi. Samirə xanım da götürüb günümü kəsibdi. Suraxan rayonu icrabatçı Əzazon qəbulunda olmuşam. Suraxan rayonu Mənzil Kamolda Mayıs müəllimə qəbulunda olmuşam. Amma təəssüflər olsun ki, baxmayıblar qəbulunda olmağıma baxmayıblar. Bunların Suraxan rayonu icrabatçının xəbəri var, çox gözəl qəşək xəbəri var ki, yenti gedir, büdcədən nə qədər yenti gedir. Özü də yiyir bu yenti də, Mayıs müəllim də yiyir, Elmar müəllim də yiyir yentini, Samirə xanım da yentini yiyir. Bütün bir qadirlər yenti də bu işdə var. Büdcədə nə qədər maliyyədə yenti gedirsə, bu bir qadirlər yentidədir. Əzazov da yentini yiyir. Mayıs müəllim də yentini yiyir, Elmar müəllim də yentini yiyir, Amirə xanım da yentini yiyir. Mənim də müraciətimə baxmayanlar əsasa demək istəyirəm ki, mənim işdə olurlar, mənim günümü kəsiblər. İşimdə məsuliyyətliyəm, işimdə məsuliyyətli olduğuma görə bunlar mənlə bilmirəm nə qəsdi qərəciyi var. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.